Baclar. Gəlin 3-cü sinif üçün Azərbaycan dilindən bahar yayımlarının test nümayənələrinin izahına baxaq. 1. Verilmiş izah hansı sözə aiddir? Günəşdən, yağışdan qorunmaq üçün əllə baş üstündə tutulan günlük. A variantı: yelpik. Yelpik sadəcə əldə tutulur. B variantı: çətir. Çətir əllə baş üstündə tutulan günlük sayılır. Şezlong Uşaqlar, dəniz kənarında olur. Dəniz kənarında oturacaqlara şezlong deyilir. Səndəl yaya ayaqqabçısına deyilir. 2-ci sual. Hansı sözün son hərfi ilə başlayan söz yoxdur? A variantı gəmi i ilə başlayan söz olur. B variantı tufan n ilə başlayan söz var. C variantı çanta a ilə başlayan söz var. D variantı bağ g ilə başlayan söz olmur. Cavab olacaq D variantı. 3-cü sual. Hansı sırada yalnız incə saitlərdən ibarət sözlər var? A variantı: çərçivə, başmaq. Başmaq sözü qalın saitlərdən ibarətdir. B variantı: sahə, əsas. Burada həm qalın, həm incə saitlər var. C variantı: müxtəlif, gülğər. Bu sözlərdə Yalnız incə saitlərdən ibarət olan sözlərdir. Deməli düzgün cavabımız olacaq 3-də C variantı. 4-cü sualla baxaq. Verilmiş xüsusiyyətlər hansı sözə aiddir? Samit səslə başlayıb sait səslə bitir. Tərkibində 2 sait səsi var. A variantı - dünya. Dünya sözü samit səslə başlayıb d samiti ilə, a sait iti ilə bitən sözdür. Deməli, düzgün cavabımız elə A variantıdır. 4-cü sualda olacaq A variantı. 5-ci sual. Hansı söz hecalara səhv ayrılmışdır? A variantı: ə-tir-li düzgündür. B variantı: c-ğır düzgündür. C variantı: çö-rək olmalıdır. Burada verilib çörək. Deməli, 5-ci sualda C variantı səhvdir. 6-cı sualımıza baxaq. Vətən mənə oğul desə nə dərdim? Mamur olu qayasında bitərdim. Məmməd Aras şeirdə işlənmiş neçə sözü sətirdən sətirə keçirmək mümkün deyil? Əgər sözün tərkibində saitli heca, tək saitdən ibarət heca varsa, həmin sözü sətirdən sətirə keçirmək olmaz. Yadda saxlayın. Əgər sözün tərkibində tək saitli, tək, misal üçün a, na ata Tək saitli söz varsa bu sözü sətirdən sətirə keçirmək olmaz. Baxaq. Vətən olar, mə, nə olar. Oğul olmaz. Oğul sözü olmaz. D, s olar. Nə iki hərfdən ibarət sözdür olmaz. Dər, dim olar. Ma, mır olar. O, lup olmaz qa yasmda olur b tərdim olur deməli üç söz üç sözü sətrdən sətrə keçirmək mümkün deyil cavab olur 6da b variantı keçək 7-ci suala hansı söz səhv yazılmışdır s Sə a dət düzgündür ailə ailə sözü 4 hərfdən ibarətdir y samiti ailə sözündə yoxdur. 4 hərfdən ibarətdir. Elə ailə sözü səhvdir, cavab olur B variantı. Keçək 8-ci suala. Verilmiş sözlərdən neçəsi yalnız dodaqlanan saitlərdən ibarətdir? Verilmiş sözlərdən neçəsi yalnız dodaqlanan saitlərdən ibarətdir? Dodaqlanan saitlərimiz o, u, ö, ü saitləridir. Odun, odun sözündə O, U səiti işlənib. Deməli O, U dodaqlanan saitlərdir. Bunu götürürük. Faiz, faiz sözündə həm e, yalnız dodaqlanmayan saitlər işlənmişdir. Sonuncu sözündə yalnız dodaqlanan saitlər işlənmişdir. O, u, cu. Bu sözdə də dodaqlanan saitlər işlənmişdir. O, U səiti yazıcı sözündə dodaqlanmayan saitlər işlənib. Ürək sözündə də həm dodaqlanan, həm dodaqlanmayan var. Deməli, bizə lazımdı yalnız dodaqlanan saitlər. Cavab olacaq C variantı. 9-cu sual. Hansı uyğunluq doğrudur? Aha, sözlərdə A əsaiti buraxılmışdır. Biz hansı saitin hansı sözdə olduğunu doğru qeyd etməliyik. Qəhrəman sözü ə saitli. 2-ci hecasındakı sait ə saitidir. Qəhrəman. Qəhrəman. Deməli, qəhrəman sözünün 2-ci səiti ədir. Həşərat. Həşərat sözünün də 2-ci səiti ə saitidir. Həşərat. Sonra cəngavər sözünün ikinci heçasının səaiti a'dır. Samovar sözüdə həmçinin ikinci heçasının səaiti a'dır. Cavab olacaq elə a variantı. Baxın sxemin quruluşu a variantı ki, sxemə uyğundur. Bu sxemimizin quruluşu. Keçirik 10-cu suala. Hansı sözdə uzun tələffüz olunan sait var? A variantı üfük B variantı həyəcan, C variantı okean, D variantı təbi. Yadda saxlamaq lazımdır ki, iki qoşa sait olarsa sözdə həmin sözdəki sait uzun tələffüz olunur. Deməli, düzgün cavabımız olacaq onda D variantı. 11. Nəçi nömrəli sözlər ahəng qanununa tabedir? Ahəng qanununa tabe olan sözlər ya yalnız incə saitlərdən ibarət olmalı ya da yalnız qalın saitlərdən ibarət olmalıdır. Əgər sözdə həm qalın, həm incə sait varsa, həmin sözlər ahəng qanununa tabe deyil. 1-ci sözdə h örümçək sözü. H örümçək sözündəki saitlər hamısı ahəng qanununa tabe olan incə saitlərdir. Çünki bu sözdəki saitlər incə olduğuna görə ahəng qanununa tabedir. İkinci söz gözucu. Gözucu sözündə həm incə, həm qalın sait var. Ona görə də gözucu sözü ahəng qanununa tabe deyil. Üçüncü sözdə təbaşır sözü həm incə, həm qalın saitlər var. Ona görə də ahəng qanununa tabe deyil. Dördüncü söz qonşu sözü ahəng qanununa tabedir. Çünki yalnız qalın saitlərdən ibarətdir. Cavab olacaq 1 4 A variantı. Keçək 12-ci sualla. Hansı şəkil adını bildirən sözü sətirdən sətirə keçirmək mümkün deyil? A variantı: ilan. İlan sözündə bir saitli heca var. Ona görə də ilan sözünü sətirdən sətirə keçirmək mümkün deyil. Keçək 13-cü sual mətninə bağlıdır, mətni oxuyaq. Şəhid Səbuhu Əhmədov 1996-cı ildə Şəkidə dünyaya gəlib 2 yaşında ikən valideynlər nəyitib. Bundan sonra qardaşı ilə birlikdə baxılmaq üçün sos uşaq evinə verilib. Vətən müharibəsində gizir olaraq iştirak edib. Buna görə də cəsur döyüşçü medalı ilə təltif olunub. 13 sentyabr 2022-ci ildə Ermənistanla sərhəddə döyüş meydanında qəhrəmancasına şəhid olub. Baxaq 13-cü suala. Deməli, mətində hansı sualın cavabı yoxdur? Səbuhi Əhmədov harada dünyaya gəlib? Deməli, şəkildə dünyaya gəlib. Səbuhi Əhmədov harada təhsil alıb? Təhsil barəsində mətində cavab yoxdur. Ona görə bizim doğru olmayan cavabımız olacaq 13-də B variant. 14-cü sual. Mətində neçə say bildirən söz var? Diqqətli olaq. Burda bizə söz soruşur. Demira saylar var. Deyir, say bildirən söz var. Deməli, say bildirən sözlər baxaq görək. 1-ci cümlədəki sayımız rəqəmdir. Amma 2-ci cümlədə 2 sayı sözlə yazılmışdır. Daha sonra 13, 13 rəqəmlə verilmişdir. 2022 rəqəmlə verilmişdir. Ona görə bizim bu mətnimizdə 1 say olan söz var. O da 2 rəqəmdir. 2 rəqəmi. Say 14-cü sualda olacaq A variantı. Mətnin sonuncu cümləsinin sonunda hansı durğu işarəsi qoyulmalıdır? Deməli, mətnin sonuncu cümləsinə baxırıq, mətnin sonuncu cümləsinə baxırıq. Mətnin sonuncu cümləsi budur. 13 sentyabr 2022-ci ildə Ermənistanla sərhəddə döyüş meydanında qəhrəmancasına şəhid olub. Əlbəttə ki, biz burada nə qoyacağıq? nöqtə. Cavab olacaq D variant. 15-ci sualdır. Bu qədər